Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Professor İlham Rəhimov şəhid Elşad Məmmədovun övladını himayəyə götürdü. Tovuz rayon Ağdam kənd sakini baş əskər kimi hərbi xidmətdə olan Elşad Məmmədovun qəhrəmancasına şəhid olmasından 7 gün keçir. Bugün keçirilən mərasimdə Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu da iştirak edib. Şəhidimizin məzarı ziyarət edilib, ailəsinə başsağlığı verilib. Rauf Arifoğlu şəhidimizin atası Dönməz Məmmədovla söhbət edib, problemləri ilə maraqlanıb. Rauf Arifoğlu müsavat.com-a deyib ki, Azərbaycanın əməkdar hüquqşünası, hüquq elmləri doktoru professor İlham Rəhimov şəhidimizin Elşad Məmmədovun 7 aylıq övladı Məhəmmədi 18 yaşına dək himayəyə götürüb. Bunun üçün Ağdam kəndinə özünün xüsusi nümayəndəsinə göndərən İlham Rəhimovun bu qərarı ailə başçısına elan edilib, mexanizmi müzakirə edilib. Həmçinin Rauf Arifoğlu bildirib ki, İlham Rəhimov şəhidimizin ailəsinin bundan sonra qarşılaşacağı problemlərin həllinə də öz dəstəyini göstərəcək. İyulun 12-sindən Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqələrimizi ələ keçirmək məqsədi ilə başladığı döyüşlərdə həlak olan hərbçilərimizdən biri də Polkovnik İlqar Mirzayev olub. Polkovnikin kızı Gülnara Mirzayeva ATV telekanalının müsahibəsində atası ilə bağlı xatirələrini bölüşüb. O, ürəyində qalan arzusundan danışıb. Deyib ki, atasından bircə istəyi var idi. Amma son telefon zəngində dilinə gətirə bilməyib. Deyə bilməyib ki, ata səni görmək istəyirəm. Gülnara atası ilə fəxr etdiyini bildirib. Atam dünyam idi, aldılar onu məndən. Mən onunla fəxr edirəm. Daxili işlər orqanlarında kadr dəyişikliyi olub. O xazın əldə etdiyi məlumata görə bu barədə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmir imzalayıb. Əmrə əsasən polis mayoru Sərdar Alıbəyli Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsinə rəis təyin edilib. Alıbəyli daha əvvəl Daxili İşlər Nazirliyinin baş istintaq və təhqiqat idarəsində çalışıb. İstanbulda Azərbaycana dəstək mitingi. İyulun 19-da İstanbulun mərkəzi bölgələrindən olan Beyazıt meydanında Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz istiqamətində törədilən təxribatla bağlı etiraz aksiyası keçirilib. Qafqaz İnfo xəbər verir ki, Türkiyədən qardaş Azərbaycana dəstək məqsədi ilə keçirilən tədbir Turan Ocaqları, Bütöv Azərbaycan Ocaqları İctimai Birliklərinin eləcə də Türkiyə və İstanbulda fəaliyyət göstərən bir çox Azərbaycan-Türkiyə dostluq cəmiyyətlərinin və İstanbul Universiteti nəzdindəki Azərbaycan Mədəniyyət və Həmrəylik Birliyinin təşəbbüsü ilə baş tutub. Aksiyada hər iki ölkənin şəhidlərinin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbirdə çıxış edənlər Ermənistanın Azərbaycana qarşı illərdən bəri davam edən işğalçılıq siyasətindən bəhs edib. İyulun 12-sindən başlayaraq Azərbaycanın Tovuz rayonu istiqamətində ölkəmizə qarşı törədilən hərbi təxribatlardan danışıblar. Qardaş Türkiyənin Azərbaycana dəstəyinin qürur verici olduğunu bildirən çıxışçılar, Azərbaycanın və Türkiyənin dövlət başçıları İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın hər şəraitdə ölkələrimizin, eləcə də xalqlarımızın maraq və mənafilərini qarşılıqlı şəkildə müdafiə etdiklərini vurğulayıblar. Mitingdə Azərbaycanın ərazi bütövlüyünün bərpa alınması, erməni işğalına son qoyulması ilə bağlı şüarlar səsləndirilib. Ermənistanın Azərbaycana qarşı təcavüzkar siyasətinin dərhal dayandırılması, işğalçı tərəfin hərbi qüvvələrinin, BMT Təhlükəsizlik Şurasının və ATƏT-in qərar və qətnamələrinə uyğun olaraq Azərbaycan ərazisini tərk etməsi tələb olunub. Bildirilib ki, son günlər düşmənin davamlı hərbi təxribatlarının qarşısına qətiyyətlə alan Azərbaycan ordusu işğal altındakı torpaqları düşməndən azad etmək iqtidarındadır. Tədbirdə iştirak edən Türkiyə vətəndaşları lazım olduğu təqdirdə azərbaycanlı qardaşları ilə yanaşı düşmənə qarşı savaşa hazır olduqlarını bildiriblər. Qənirə Paşayevanın sosial şəbəkələrdə yayılan şəkillərinə aydınlıq gəldi.
Ötən gün sosial şəbəkələrdə milletvəkili Qənirə Paşayeva ilə bağlı xoşa gəlməz məlumatlar yayılıb. Milletvəkilinin zədəli qolu haqqında yalanı əl attığını iddia edən fotolar müxtəlif səhifələr tərəfindən paylaşılıb. Bugün Qənirə Paşayevanın rəsmi Facebook səhifəsində həmin paylaşımlara cavab olaraq aydınlıq gətirilib. Milletvəkilinin köməkçisi tərəfindən yazılan statusda həmin fotoların orijinal variantı təqdim olunaraq belə bir şərh yazılıb. Jurnalist Arifə xanımın çəkdiyi selfie fotonu normal çəkilmiş foto ilə Photoshop edib yayanlar, çox miskin görünürsüz. Çünki normal insanlar Photoshop'un güzgü effektinin nə olduğunu anlayır. Qənirə xanım heç özü sizə cavab verməyə razı olmadı. Amma biz bunu özümüzə borc bildik. Bu arada neçə gündür Qənirə xanımın müalicəsi üçün dəstək olan bütün həkimlərimizə təşəkkür edirik. Hind kinosunda Bakı London kimi təqdim olunub. Oxaz xəbər verir ki, 2020-ci ilin istehsalı olan Ailəsinin qisasını aldı adlı döyüş filminin bir sıra epizodları Bakıda çəkilib. Lakin filmdə həmin yerlər İngiltərənin paytaxtı London kimi təqdim olunur. Bundan başqa bəzi epizodlarda Bakını İstanbul kimi də təqdim edirlər. Filmdən bəzi kadrları və fotoları təqdim edirik. Bugün Azərbaycanda daha 517 nəfər koronavirustan sağalıb, 5 nəfər isə vəfat edib. Bu barədə Qafqaz İnfoya operativ qərargahdan məlumat verilib. Son sutka ərzində ölkədə daha 388 yeni yoluxma qeydə alınıb. Hazır ki, dövrədək ölkəmizdə 27.521 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 18.967 nəfər müalicə olunaraq sağalıb, 354 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.200 nəfərdir. Ötən müddət ərzində 627.881 test aparılıb. Bugünkü test sayı isə 80.095-dir.